Prezident İlham Əliyevin turizmin inkişafı ilə bağlı əlavə tədbirlər haqqında imzaladığı sərəncama əsasən Nazirlər Kabinetinə 2017-ci il və növbəti illər üzrə Azərbaycanın dövlət büdcəsinin layihəsində Mədəniyyət və Turizm Nazirliyinin müraciəti əsasında ticarət festivallarının keçirilməsi ilə bağlı tələb olunan vəsaitin nəzərdə tutulmasını təmin etmək tapşırılıb. Nazirliyin təklifləri əsasında Xızı, Xaçmaz, Quba və Qusar turizm və rekreasiya zonalarının 2016-2017-ci illər üzrə fəaliyyət planını hazırlayıb, təsdiq etmək və zəruri maliyyələşməni təmin etmək nəzərdə tutulur. Sərəncamda həmçinin İqtisadiyyat, Maliyyə, Mədəniyyət və Turizm Nazirlikləri, Dövlət Mülki Aviasiya Administrasiyası və Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti ilə birlikdə ölkəyə turistləri cəlb etmək məqsədi ilə əlverişli yeni beynəlxalq uçuşların təşkili ilə bağlı tədbirlər görmək və bu barədə Azərbaycan Prezidentinə məlumat vermək tapşırılıb. Tapşırıqlar verilib ki, Azərbaycan üçün prioritet hesab olunan turizm baxımından ölkələrdən Azərbaycana əlverişli uçuşların həyata keçirilməsi. Bu uçuşlar təbii ki, mövcuddur hal-hazırda, lakin bunu daha da intensivləşdirmək, coğrafiyasını genişləndirmək və daha çox belə uçuşların həyata keçirilməsi üçün yenə də müvafiq təkliflər deməli, hazırlanaraq aidiyyatı üzrə təqdim ediləcək. Bundan başqa Nazirlik müasir informasiya kommunikasiya texnologiyalarının imkanlarından istifadə etməklə turizm ehtiyatları, turizm nümayişi obyektləri, turizm məhsulları və turizm sənayesinin subyektləri haqqında məlumat bazasını, o cümlədən turizm ehtiyatları, turizm sənayesi və turizm fəaliyyəti barədə statistik məlumatları və onların monitorinqinin nəticələrini özündə əks etdirən turizm reyestrinin və informasiya saytının yaradılmasını 6 ay müddətində təmin etməlidir. Turizm reyestrinin yaradılması imkan verəcək ki, bütün turizm şirkətləri və mehmanxanalar turizm sahəsində deməli qeydiyyata alınacaq və rahat şəkildə yenə də fəaliyyətlərini davam etdirə biləcək və bu turizm reyestrinin də elektron bazasında təbii ki, yaradılmasına bağlı müvafiq tapşırıqlar və vəzifələr qoyulub. Mədəniyyət və Turizm Nazirliyi, Xarici İşlər Nazirliyi, Dövlət Gömrük Komitəsi, Dövlət Sərhəd Xidməti və Dövlət Miqrasiya Xidməti ilə birlikdə Azərbaycanın Rusiya, Türkiyə, İran və Gürcüstanla sərhəd buraxılış məntəqələrində əcnəbilər və vətəndaşlığı olmayan şəxslərin sürətli keçidinin təmin edilməsi ilə bağlı qanunvericiliyin təkmilləşdirilməsinə dair təkliflərini hazırlayıb 3 ay müddətində prezidentə təqdim edəcək. Xəyalə Məmmədova, Vüsal Vidadi oğlu, Hümbət Məmmədov, Azərtac.